드레미가 소스를 씹어 이게 또 눈. 눈 받을 수 있어. 자기 드레미 드레미. 아니 빌리스 싹 드레미 했다 대신에 남 샤맨. 엔 어서 베스 깔업드 파세기면 눈. 에이 그 밖에 빌린 소 소르도 예스 이거라도 있어. 내가 빌리스. 해야 했다 보다 그리스마라 트러스 라든 라칸 뜸이 엔 트러스 붙이면 통 그리스마라 자체 이래 Vai, itirmeden geçelim maçımıza. Daha sonra bakarız. Bonus pulları özüm eləyirəm. Başladım oyunumuza. Bəs sizin yeniden ünifəm çəriniz mənəli. Və Elit Kubokum birinci turu öz meydanımızda oynuyor. Mələkdən Draxler almışıq. Dimarian almışıq. Tiago Silva almışıq. Yazıqların heç nəyə qalmayıb. Əməlində başda zəifləşir. Dəfəsində də 72 var. Ki, bebe. Rəsitlərdə zəif. İstifadə eləməliyik və getdik. Ali. Draxler. Ali. Draxler. Ali. İbra. İbra. Marquinhos. İbra. Griezmann. Sağ tərəfə Di Maria. Bir dənə kəlləlik. İbra. Və gol. Artıq ilk dəqiqələrdən Kevin Trapp'ın qapısından birinci topu gətirdik. Griezmann finansını verir və qaldırılan top Lazar Bey'lə Trapp'ı məyus edirik. 1-0. Super Sen İbra. Pastore. Lucas. Verratti. Cavani. Griezmann. Ulaşan Griezmann. Axış oynadı. Məsələn, mən o ağır yer var. Bax, onu transfer edəcəm komandaya. Ramos. Qəşənc. Draxler. Ulaşan İbrahimovic. Zlatan İbrahimovic. Oy oy. Isco Kurzawa. Ay bu neydi böyle? Isco Griezmann. Süper sen Griezmann. Pas Çimpembe Verratti. Telesme oynuyor. Ali. Ali Motta. Hala kadar Motta. Ulaşan İbrahimovic ve Griezmann. İbrahimovic. Griezmann, Griezmann toplanan puan Griezmann. Oğlum Rauyer. Mükemmeler. Cavani, Ramos. Ramos ne inadın sen orada Cavani. Emanuel, geçe. Bir tane bu sağ zınaklı, sağdan sola da bir yakın tutapsaydım ben onlarda. Alves, Isco, geçe. Draxler, Griezmann. İbrahim Batı tutaklı. Marquinhos, Deli Ali, Ali. Geçe, bir avru var karşısında. Çetin avru yeri. Deli Ali. Kapısı. Ay da. Sonra bu kapısı başladı. El Ali. Draxler. Kaldırdı. Griezmann'a. Di Maria. Di Maria da. Sen ne eledin? Ay da Mari. Kevin Trapp. Ramos. Cavani'yi çabeyim lazım. Oy dostu Cavani neydi sen ama. Diego Alves. Isco. Ay da Matuidi. Oy sen ne inir o? Javier Pastore boş bırakmak olmaz onu. Silva! Kaşen kaptı. Mudafiyanın sağ basa olsun ah işleri çoruluyor. Kaşen Aurier'in üstünü kes top kaldırır. Aurier. Verratti kaldırdı. Ve Sergio Ramos kaşen kaptı. Satma olar da yok. Ay ay birinci size 1-0. Pis oyunluğu herhalde. İşler getmir Emanuel. Allah. Kimi bırakaq meydana, kimi. Ay, iki əvəz etmək gəzəm. Deməli, belə. Xəsəri bırakaq İskonun əvəzinə, Leroy Sané'nin Draxlerin əvəzinə. Nə gəlsəm, mən Tobi Alvey dedim, qısılacağım. Bak, ya, ya sən Xoramosun əvəzinə Tegosu var. İkisi də zəifdir, Lukas. Qəşək, ay, sənin xəsi. Hüzumə elə oynadə biraz xəsə, yaxşı, sən çox hüzumək çıx. Ramos. İbra. Və Griezmann. Ay, səni, o düşünmüşdü, gəzəydim üçün alınmır. Ali. Ali, kimə axı? Ali, və göndər. Di Maria, Kurzawa. Keçə bilərsiniz, nə ola son Di Maria qaldı. İbrahimovic. Ali. Sané. Leroy Sané. Kesdi, Sané. Keçdi. Vur, oy, Sané. Son anda. Ay, sən Ramos, sən nə indirsən? Ali, qəşək. Silva. Müdafiə heç özündə deyil, İbra. Qəşək. Silva, İbra, Xəsə. Xəsə Rodriguez. Xəsə. Ay, Xəsə. Xəsə Rodriguez. Xəsə. Xəsə. Uy, uy, uy. Kurzawa. Qəşək. Ay, səni, ay, səni. Bir dəqiqə, təqiqə, matta çıxdı, biz də vəzətməliyək.
Gente, sei lá, tem uma olhada na base lá. Vai sendo posta. Bir sıfır sayfelerini biraz iki tane bir tane koymak lazımdı. Cavani, Edinson, Allah'tan Emanuel, Emanuel, Emanuel ve İbrahimovic ötümesini verir. Griezmann, Griezmann! Şimdi golünde ikinci golünde bulur. Çok güzel. Emanuel ayağına koşulur. Ötüme gelir. Ve udarda ayağına. 2 ne oldu be? Berat Dilat, sanırım Maxwell, William Maxwell. Marguinhos. Sağdan iki bıraklar, öyle Matuidi. Sana ne düşündün ama offside. Kaçmayı bırak. Yoktu, oyda. Kese, ay ay ay, iki gördü. Ali. Güya destin sana. Kese. Terasma kese, kese, Rodriguez kese. Kese. Bəli, əziz dostlar, video davam edir, amma çox pis zərbə alındı. Kim Pepe, Griezmann! Və Griezmann! 3-0! Antoine Griezmann! Əla! Növbəti topu da rəqib qarşısından, bax, belə keçiririk. Əla və bu da gol! Fantastik! Pastore, Weathers, Maxwell, hara qədər kent. Griezmann, Anton, Griezmann, Griezmann, qaldır, qaldır, qaldır. İbrahim borcunu qaytara bilərdi. Marquinhos, Thomas Meunier. Hələ birini də vurmaq olar uşaqlar. Çünki müdafiə təmiz Londum. Ali, ay, Datali. Oy, Cavani. Boş buraxma. Dorro Kent. Oraya səhv eləmir, sənə lazımmaz komandaya. Meunier. Matuidi. Les Matuidi, penalt. Ayda, nəyin adını axısın burada, fikir ver. Əslində, ayda, topa girmək istəyirdim mən, heyif. Always, Cavani. Cavani, always. Oyda, bizə nəsə ki, kedi kimi refleks. Ayala, bax, burada daşıda sağa gedirəm. Fikir verin, əziz dostlar. Cavani'nin penaltisini qatardıq. Əlasan. Ay, ay, sonunda. Ay, gəl bunu bırakmayaq da. Bir dənə o, ora qeçsən adam qaldırdı. Story və qələbə bizimdir. Aurier. Griezmann. Son cəl. Alınmadı. Alınmadı. Bu da belə. İndi çoxlu pul qazanaq. Ay, yenə də bu. Bəli. Elə bundan sonra da videonu yekunlaşdıraq. Ümid edirəm ki, bu hissə də xoşunuza gəldisə, xoşunuza gəldisə, abunə olmağı və like qoymağı unutmayın. Bəli, qeyd edirəm, bu günlərdən bəlkə də bir iki oyunu da çəkdim, internetdə paylaşdım. Və belələcələ sizinlə mənə deməli, sağ olun dostlar.